kiminsə rəyi ilə oturub dururam, belə adam mən bilmirəm. Bəlkə mənim vaxtilə valideynlərim olub, amma o yenə də hələ uşaq olanda da mənə nəsə deyəndə mən onu da araşdırdım ki, bu düz deyir görəsən, ya bəlkə hirslidir indi ona görə. Ya həddindən artıq tələbkardır mənə qarşı. Çalışırdım bunu da özüm bir saf çörük eləyim. Amma müxtəlif adamların, bəzən görürsən ki, tamamilə mənim üçün əhəmiyyəti olmayan bir adamın rəyi də məni düşündürə bilər, ya oyandıra bilər ki, hansısa mən başqa istiqamətə gedirəm. Mən çalışıram, dəyərləndirim hər bir fikri. Amma konkret belə mənim üçün ki, keçilməz bir avtoritet kimsə olsun, olmayıb. Mənə çox vaxt deyirlər, siz çox tələbkarsınız başqalarına qarşı. Hər kəsə mən indi gedib belə sağa-sola məsləhət vermirəm, ya da ki, irad tutmuram ki, məndən gərək soruşsunlar ki, bu necədir ki, mən onda öz rəyimi bildirim. Yəni, mən deyirəm ki, ilk növbədə mən özümə qarşı tələbkaram, sonra da başqalarına. Belə adam var ki, bəlkə heç mənim rəyim onun üçün vacibdir. Çoxları əlbəttə ki, mən hamıya, necə deyirlər, münsif kəsilə bilmərəm. Amma bir çox beynəlxalq mədəniyyət sahəsində, beynəlxalq məsələn, müsabiqələrdə, qrant müsabiqələrində, layihə müsabiqələrində və s. mən münsif olmuşam.